مثل الذين ينفقون أموالهم في سبيل الله كمثل حبة أنبتت سبع سنابل في كل سنبلة مئة حبة. Allah yolunda mallarını xərcləyənlərin misalı kəməfəli həbbə, bir dənin misalı kimidir. Hansı ki o buğda dəni də 7 sümbül bitirir və hər sümbüldə 100 dən. Vallahu yudaifu limən yeşə və Allah Teala istədiyinə qat-qat artırır. Vallahu vasi'un alim, Allah Teala genişlendiren ve her şeyi bilendir. اَلَّذ۪ينَ يُنْفِقُونَ اَنْوَالَهُمْ ف۪ي سَب۪يلِ اللّٰهِ ثُمَّ لَا يُتْبِعُونَ مَا اَنْفَقُوا مَنَّا وَلَا اَذَى لَهُمْ اَجْرُهُمْ عِنْدَ رَبِّهِمْ وَلَا خَوْفٌ عَلَيْهِمْ وَلَا هُمْ يَحْزَنُونَ. O kesler ki mallarını Allah yolunda harcayırlar. Sonra xərclədiklərinin ardınca minnət qoymurlar, yəni başa qalxmır və əziyyət vermirlər. Onların mükafatı Allah qatındadır. Onlar nə qorxu görər, nə də məhzun olarlar. Qovlun ma'rufun və mağfiratun xayrun min sadaqatin yetbəuha ədə və Allahu vəliyyun həlim. Yaxşı söz və bağışlamaq sədəqədən xeyirlidir. Hansı sədəqədən? Hansı ki onun ardınca əziyyət var. Yəni o cür sədəqədənsə insanın gözəl söz deməsi, bağışlaması əziyyət verən sədəqədən daha xeyirlidir. Allah Teala'nın heç kəsə ehtiyacı yoxdur. Ganiyun və Həlimdir. Və həmçinin Allah Teala digər ayədə buyurur 271-də in tubdu sadaqati fe ni'mahi. Yəni siz sədaqətləri aşkarda versəniz nə gözəl. Və in tukhfuha və tu'tuha al-fuqara. Və o xeyrul lakum. Əgər onu gizlədərək kasıblara versəniz sizin üçün daha xeyirlidir. Və yukaffir ankum sayyiatikum vallahu bima ta'maluna khabir. Və həmçinin sizin günahlarınızın üstünü örtər Allah Teala və Allah Teala sizin etdiklərinizdən xəbərdardır. Və bu barədə ayələr çoxdur və həmçinin hədislərdən Əbu Hüreyrə radiyallahu anhdan gələn rəvayətdə deyir ki, "Cəə rəculə ilə Nəbi sallallahu alayhi və sallam, bir kişi peyğəmbər sallallahu alayhi və sallam yanına gəlir. Və deyir ki, "Ya Rasulullah, eyyus sadaqati a'zamu əcra?" Və soruşur ki, "Ey Allahın Rasulu, hansı sədəqənin əcri, mükafatı daha böyükdür?" Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, "Ən təsaddaqə və əntə sahihun şəhihun təxşəl fəqra və təəmülül ğinə və lə tümhil həttə idə bələğətil hülqum qultə li fulanin kədə və li fulanin kədə və qəd kənə li fulan." Və buyurur ki, sənin sağlam və xəsis olduğun zaman verdiyin sədəqədir. Yəni, sən kasıblıqdan qorxur və zənginlik arzusundasan, yəni, bu vaxt verdiyin sədəqənin əcri daha böyükdür. Yəni, insan sağlamdır və sağlam ikən də hələ yaşamaq ümidi var, kasıblıq qorxusu var. Yəni, belə vaxt verdiyi sədəqənin əcri, mükafatı daha böyükdür. Nəinki, ölən vaxtı. Necə ki, burada keçir ki, وَلَا تُمْهِلْ Yəni, səhlənkarlıq etmə, yubatma, gecikmə. Artıq ruh boğazı yetişdiyi zaman deyirsən ki, filan kəsə filan qədər olsun, filan kəsə filan qədər olsun. Artıq o elə belə də filan kəsilmir. Hüzeyfə radiyallahu anhdan gələn rəvayətdə isə deyir ki, "Kunnə ində Umar radiyallahu anhu, biz Umar radiyallahu anhu yanında idik, belə buyurdu, "Eyyukum yuhfadu hədisə rəsuli fil fitnəti kəmə qal." Yəni, kim Peyğəmbər sallallahu aleyhi və səlləmin fitnə haqqında dediyini xatırlayır. "Qalə fəqultu ənə" və dedim ki, mən.
Yani Hüzeyfir Adıyallahu anh diyor ki onu ben hatırlıyorum. قال إنك لجريء وكيف قال ve diyor ki hakikaten sen cüretlisin. O nece buyurmuştur? فقلت سمعت رسول الله صلى الله عليه وسلم يقول ve dedim ki Peygamber sallallahu aleyhi ve sellemin böyle dediğini işittim. Fitnetur raculi fi ahlihi ve malihi ve nefsihi ve veladihi ve carihi yukeffiruha s-siyamu ve's-sadakatu ve'l-emru bil-ma'ruf ve'n-nehyu ani'l-munkar. Yani insanın ailesinde, malında, özünde, evladında, komşusunda olan fitneni oruç, sedeke, yakışını emredipisten çekindirmek silir, aparır. فقال عمر ليس هذا اريد وعمر قال لك من دي bunu kastelemiram inma uridu allati tamuju kamuj albahr deniz dalgası kimi dalgalanan fitneni kastederim قال فقلت ما لك ولها يا امير المؤمنين dedim ki o hara sen hara ey müminlerin emri inne beynaka ve beynaha baban mughlaqa seninle o fitne arasında bağlı bir kapı vardır. قال أفيكسر الباب أم يفتح ve soruşur ki o kapı kırılacak, sındırılacak yoksa açılacaktır. قال قلت لا dedim ki hayır bel yuksar aksine o kapı seninle fitne arasında olan kapı sındırılacaktır, kırılacaktır. قال ذلك أحرى أن لا يغلق أبدا ve Umar radıyallahu anh diyor ki eğer beledirse o onda hiç vakit bağlanmayacaktır. قال فقلنا لحذيفة هل كان عمر يعلم من الباب؟